Bankur ayını kagrun diye demon. Andi demine garab bakı zangada haftkla şahid oldu. Se şahid olandan galayan ahadli baloglanı. Ahadli baloglan şarkırızı da hazır demine sor yanvaramangi dağda bakada basuada muhabba. Da hazır vismine sor yanvaramangi vistiçuada Lankun rayon harbi komisariyatı tarafı ve haqiqi harbi xidmat sadukarda ba. Hamına soruya sentyabramangı visti haftada Binoba Damine Qarabağı Cangada Baloğlanan sı Cangı İmine Rüzükü Cangada şirkət qardıda İyə qəhrəmanatın üçü doydu. Fizuli, Qubadlı, Şuşa Ruada Şa Qıvvəni Cangada Və Dəşməni Qona Zarbon Enomniyədə İyə xayli cönlə qıvvə məhv qardıda. Noyabramangı Pencədə Daşaltı istiqamatıda Şa Qıvvəni Cangada Dəyə qəhrəmanatı şahid bədə. Ömrüş şahid əhədli baloğlanı haqqada, amma atrofin bu məlumat obamidim. Açıma əmbi piyağıldı. Sen rohumu şete, sen rohumun bana bayşağı ve piyanimi, amma ve piyanimi. Ve piyanimi, bebeğe nafas sezdinlerim. İnanmış bana, amma bebeğe nafas sezdinlerim. Çünkü, abisi başka şahidim. En az yaşlı, en kurpa kılıyam. Çekil çiz başıma boğdu. Aşıya babayı kamağa kumu ve işe dökülese kılaşı başta payıcı avuçı avuçı zon bakan. Zon bakan bu da bu mani bir bana ne. Bilen bir tuğuna zonla kordi. Bu da bu bun çiç bir avuna haberine bakan diyeyim avuçı. Bola bapı avun ıştan haber babakandan tani bir bana ne. Af hiç o avuçı ki bas avun bu ma sadı mani badan. Horcu yaşı avuçı ya mani sadı badan nasıl şeyde. Ma avuçım bon çim bola. Hiç o bacı masaj edeyim avuçım bon. Bon bas kalmış. Hem imkan mı nabı bu uğatı, yani aman kası boyla var. Uğatı mı imkan nabı. Hoşuma kabul başım, şey, bas kardeşten iş. O te şeydem, te şeye nabı. Çiz bu oldu mu? Güzel oldu. Çünkü en kinyaş bir de, en genç bir, en orzu şes bir. Şey, deli orzu, şey deli adam oldu. Ama ki vatani orzu iş, babara rost ne? Ama ki çeşten ordu içe dön adam oldu. Çeşten ordu içe dön adam oldu. Hemen anla genç be. Çeme ulatın. Çe bütün şekil ol. Çe ayak kabı ol. Hemen mandin. Ha isem onu bindim. Ha süt edem. Eveş edem. Çipşkam. Amca ben ağırı yongu kozum. Kardeşi ağır bulmuyum. Dama onimiş bulmuyum onda. Ha isem baba da çiş bakım. Çoş kordum. Çe ben ağırı bulmuyum. Salomati bulmuyum. Süt edem. 18 yaş, 19 yaş umayı yutam olmuş gördü. Kurpa bala, az yaşlıya bala. Süt buldum. Süt buldum, süt. Sütüm beni, kula başlamı, süt buldum. Maytabadaş veriliş burada, dekla veriliş iş burada var yok. Maytabada en şogir, en uca boyu bana da ağır maytabada abi, en yaraşıklı utanım, tarif gördüm yani bütün milletim bilir, cemaatim bilir. Am boyum bu kül ağır, am bakım ağır abi. Başta çok diyakor da ağır abi. İvcel ağır be. Çepe kası ben babu, hiç kona ulat. Adi gelec ve giymiş başta tantana gördü. Hiç bana inkarlıyım balon nabı. Bana kası bir balonu nabı. Düz kadar ağırlatıcı başta giymiş, başta diyakor de. Başta tamizli, sadigeli. Ha diyakor ve bakım ağır be, ve. Ve ba giymi, ikra giymi takay bu zeminci kara istanak. Avut ya zego masa çi. Mama avutim çi çi ba Türkiye çi yu mugand me. İşte bu vakuş. Si mama buşta palto basi ma bi yaşta me bey. Mama buşta paltom takordani me. Si mu başta gam ayam basan tak. Çi dira giymi piyat takorda ama pede ayam basan. Avşan say, ancak de haftas takordi, beş tanakordi. Naz nasi takordi, çi bas karşı. Hiç bozdum. Hiç. İşte dersten bakar, çüş edemeye başladım. Zamiyacak o ağır bomordu. Avalidin çüzüre dürümbaz ne hordu. Zamiyacak o cevun ağır. Cago az yaşlı ağır. Cago kurpa ağır. Sabahın ne? Süs edem boy süs edem. Süs edem. Bütün homuşun azından af çüzüre ağır. Bütün rodavardan da çüzüre ağır. An terbiyeli ağır. An oğluman da ağır. Angona ağır, bu iki kez hiç iki kez kıza kapşanım. Hiç kez. Ben diye fakir kurdum. Fakir kurdum ki bir cago oğlumun da zamesi, cago terbiye de zamesi. İşte bu kuruş fakir kurdum. İşte ben bana zon bakaya. Avuti mama, avutim çiçek. Avuti mama ta diyeme fakir bakış.
Bütün bu çiçim bana matörsün. Bütün sügü uşanı kumuştu. Zuhava saşı. Dedim fakir bakış. Beni telefonuna da, televizyonuna da nişo badım. Ama çok uzun. Ben başta morda bakıştım. Ben uzun. Ben salomat bulmayı. Ama bu tabii ki cegu. İşte bana bu tabii yani şahit babayım. Şahideti görüşü tabii ben. İşte düğüş bir görüş bu tabii ki. Çünkü düğüş bir şakası. İşte ben keşfiyat gibi. Hiç Mumbai kokardı hoştani başta. Ama düğü babam hiç ekoş kardani. Hiç iş azob şey kaşan ya hiç para bebeği. Ama işte ben azob kaşan. Azob Mumbai ba. O bu da çüydüre babam. Çama azob Mumbai ba. Ağda ba dede. Çay ba boku ba korpa ben. Orada bende de bacama saçı oynuyorum ben, kamun sütü, balonum mandı bir bayo. Hadisim babatım veya, bacama saçı oynuyorum veya ben. Avun mu çayı piyata borda bak boku, boku kuba beledi go, oyu kuçu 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 kuçu. Ama çama ahir bece go, ecudi fahrat yedi. Farlı ya da kuak kaymo, aslan bu baba ilahi. Ay pomadır falan açıydım, bana demi çoğla bitmez pulyadan. Pomadır sola takaymon. آن از این نبی دی چوک چوکی بایم نبی این کان نبی دین اما دین می بایم اشتا پانینی هم آب بابو آز بابون بایده ایمون آفتی من بودن سدیه کردم که اما مهدران نگوده یه سباش می یکی نیم یکی نیم را منش هاش دی جو دینیم تک تانو شما هاش دی ده کسی من سبا کرد ویسا بایر توی ما سیدم وستم بسن دا بیشکی تا یو بوانی اما نا ده کسی بوچی به داسم هاش دی اما نا بوچی جول نگوگد ویسه بچه اومد سیدم انجا اما از اون مکشف بایمون هیچ وقتی از اون مدوانی هیچ چوکش هارده چوکشن تا کارده هیچ از اون کشنی دیگه جگو اقل به ارکوین منو نگوزه به بو کوکاردی ها دیگه هیش نبه کوکاردی شش نبه چرا با وطن بخردم چکوش نبه با کوکاردی اویسه از بای سوشدم سیدم بای سیدم چمان چشم بسیم باشده سه چه شکل رو میدم داشتم با چه که یه سی باش تقدی وی کنش یه سی باش مرده کنش هیچیم باید نزنه هیچیم باید نزنه کردی بایم زمینم سه شیل باده شهردم باید زمین سه باید باید که بکن نزنه بایم که نزنه کردی نه بایم وایا کرده، نه بایم که کرده اول گنج به ارزو شست به این که نش بیده به، جوهیل به این باشتا گرونا ارزو شست به اما که چه ارزو چه جانده ما شما چیز با بسمشت شما سچون بین جانده، شما آشمان همه بین جانده دولتی که چیتیم با پیر دولتی که انا منی لوبا کرده بودیم گلیم مکتب بچ مغلی نوم بازن عف شد اولی دوی دنین و چی دوی بلتی گرانی چیز پا بسیم چی ما ارزوی هبه که بودم مکتبی بچ مغلی نوم بزن که گره تسلی چه بده پیدا بکنم مراجعت من کردن یه جو سخان شون دو هلی که هیچ یه دو چه اقلی شاید بر روژی کن نه نه ایچی نیا دو چه شاید بر روژی کن بودم و نه دو چه سونیسه هلی ایچی نیا سخانش دو بازم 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 هلی ایچی نیا چمنم تا اردنیش با بو ای چمنم چیزیش با بو 18 یاش از عقلی با یو چی اردنی لازم نی 18 یاش از عقلی شد داوش کرده محلی چه سی سوری دو زمینونش ای ساشه بودنی میچ مغلی جول نساشه یعنی بنا با کی می عقلون هم ساشون یعنی ما اردو یزنیم کی دو اردن با به حکومت می بدن ما کو اردو چی کرده اش اگر داوش کرده بو شهید با بو اردن با به حکومت می بدن اش سچ اودی وستا آبینجاش میزان شیسی چانگ را میزان شیسی عقلی بالغان حقم نه بالا چوک شیه دیگه بلیم هم یکان اولادم دی یک بازنیم بیر کارداشی دی اونو چوک عذیتلرن من بیوتمشم چوک ظلملرن من بیوتمشم ایلمین هم بله دیده سرملی اولادم دی اوغلان اشاقی دی بالغان İstər kətdə, istər məktəbdə, istər yəni gənclər arasında. Yəni, hürmət qazanmış bir oğlan idi. Çox faal uşaq idi.
bilgiliydi. Sanatları da vermişti mektebe. Daklı olabilmedi ama dedi o zaman vatan borcumu yerine getireyim ki gelip yine sanatları takdim edelim. 2020'de bağlam, yanvarın 20'sinde, 24'ü harbi xidmətə, harbi çağırılmış xidmətə yola salmışam. Sentyabrın 27'sində vətən müharibəsi başlayanda məndən danışıb, Füzulidən döyüşə başlayıb, bütün döyüşlərdə iştirak edib, qəhrəmancasına buluşub, telefonda danışmışıb. Noyabrın, axırıncı səfər danışanda, noyabrın birində məndən danışdı. Dedi, ata özünüzdən müqayyət olun, mən üçün dua edin. Daha onunla danışa bilmədi. Sonra xəbər gəldi ki, bəs övladınız şəhid olub, getdik onu götürdük Füzulidən. Allah bütün şəhidləri rəhmət eləsin. Bu kəndin 7 şəhidi var. Çox böyük qəhrəman kəndi. Amı öz evlallarının əziyyətlə, zülümlə böyütmüş uşaqlar idi. Onların çox arzuları var idi. Gənc vaxtlar getdilər. Düzdür, vətən sağ olsun deyirik. Amma biz də içimizdə çəkirik. Evlad itkisi ağır dərdi. Deyir, vətən sağ olsun, dövlətimiz sağ olsun. Dövlətimizdən bir arzımız oldu ki, yəni bir təsəllüt almaq üçün bizim kətdə bir yeni məktəb tikilir. O məktəbi Bağlan Əhəlinin adına verilməsi üçün cənab prezidentdən xahiş edirik. Rayon rəhbəri də bizə söz verir, inşallah yəni bir köməkli göstərəcək bizə. Allah bütün şəhidləri rəhmət eləsin. Hamınıza düzdür, ad verilsə gözəl olacaq. Onlar da qoyub təsəlli tapsınlar. Bütün valideynlərinə, hər kəsin arzusu var. Ən azı da, yəni, düzdür, bir təsəlli tapmaq üçündür. Onun adı yaşatmaq üçün, əbəlləşdirmək üçün. Noyabrın 6-sında şəhid olub evladım. Onu Füzulidən gətirmişik. Kətdə və bizdə qəbristanlığı var. Gəlgiran kəndində torpağa tapşırır. Medallarından Füzulü medalı ilə təltif olunur. Vətən uğrunda cənab prezident medallar verib. Füzulüdür, Qubadlıdır, Şuşa medalıdır, fərqlənmədir, igidlik ona verilib. Medallarından təltif olunub. İnşallah onları da bizə təqdim edəcəklər. Həm Allah öz oğlumla fəxr edirəm. Düzdür, mənim üçün böyük dərdi, böyük itkidir. Amma mən ondan yenə fəxr edirəm ki, mənim oğlum vətən uğrunda şəhid olub. 30 il işğal olunmuş torpağı azad edib mənim oğlum. Bir neçə şəhidlərlə, bütün şəhidləri Allah rəhmət eləsin. Onlar canlarından, qanlarından o torpağı alıblar. Ona görə ki, o torpaq bizim hər bizim üçün. Bizim evladlarımızın qanı ora tökülübsə, o bizim üçün müqəddəsdir. Şəkillərdə də görünür ki, 18 yaşında uşaq sentyabrın 27-sində döyüşə qatılıb, Şuşa uğrunda əlaq olub. Bu adam bütün döyüşlərdə iştirak edib. 44 gün müharibəsində bunun 42 günü döyüşdə iştirak edib, döyüşüb. Onun üçün də qələbə elan elədilər. Mən fəxr edirəm öz evladımdan, qurur duyuram, düşmənim evladım, bizim yerə düşmüş papağımızı bizim başımıza qoyublar o şəhidlər, ona görə biz onlarla fəxr etməliyik, bizim and yerimizdir onlar, onların qarşısında baş əyirəm, sağ olsun, mənim bura gələn də olub, bizim bu qonşu
rayondan, Astara'dan gelen olub ziyaret edilir. Onun karargah rayisi bir yerde şekil çekilir. Burada karargah rayisidir burada. Onlar şekil çekilir, bir yerde döşülür. Onlar 181'in askeri olub. 181 neyin sebeplere göre burada yaşma deyirlər, pesvayska deyirlər, karışıblar. Bunlar hamısı bir-birinle burada. Yani könüllüler de var burada. Bu karargah rəisindən Çinbəçin dönüşü. Burada bu şekli de daşı altıya girəndə çekiblər, xatirə şekli çekiblər. Feyruz Bədəlov karargah rəisi. Sağ olsun. Bizi axtarır, zəng eləyir, gələr inşallah. Bu yaxınlarda da bizə baş çəkəcək, gələr oraya. Uşağı da ziyarət edəcək. Telefondan da bizlə əlaqə saxlayır, danışır. Bunun şücayətlərindən əlbəttə çox danışırlar. Telefon vasitəsilə ilə biz əlaqə saxlamışıq. Özüm də gelmişəm Şuşaya, Daşaltıya gelmişəm. Gelmişəm orada onun şahid olduğu yerə də ziyarət eləmişəm. Orada da danışdılar. Onun əsker yoldaşları, döyüş yoldaşları. Komandir danışıb onun haqqında. Çox böyük şücayətləri olub. Yaxşı döyüşçü olub. Yaxşı döyüşçü olduğuna da altın medal ona veriblər. İgidlik veriblər ona. Yani İgidlik də düzdür, hər adama vermirlər. Onu yəni yaxşı döyüşənlərə, fərqlənməyə görə veriblər o fərqlənmə medalı, İgidlik medalı. Mən öz oğlumla fəxr edirəm ki, böyle başımızı uca tutdu. Ona görə başımızı ucaltdı. Vətən uğrunda da şəhid oldu. Torbaq sağ olsun, vətən sağ olsun deyərək. Bundan artıq nə deyə bilərəm? Onlar şəhid olmasaydı, onlar olmasaydı, belki başqa bir şeylər ola bilərdi. Onlar bizi tanıtdılar dünyaya. Bizim şəhidlər bizi tanıtdı, Azərbaycanı tanıtdı, dövlətimizi tanıtdı. Vətən sağ olsun deyərik də, başqa nə deyə bilərik? Allah onları rəhmət eləsin, onlar ölməyiblər, onlar cənnətdədirlər. Onların qarşısında baş əyirəm. Hər bir şəhidə mənim canım da qurban. Onlar hamı mənim üçün əzizdir. Bütün şəhidlər mənimdir, mənim evladlarım. Biz şəhid anısı kimi adlı balonun haqqında bir kitab qədər danışma imkanım var, yəni danışa da bilərəm. Adli Baloğlan kəndimizin, yəni məhəlləmizin, bizim tayfamızın başını uca eləyən bir oğul idi. Ən gənc şəhidlər, kəndimizin ən gənc şəhidlərindən biri idi. Yəni 2002-ci il yanvar ayının 10-da dünyaya gəlmişdi. 2020-ci ilin yanvar ayının 21-i hərbi xidmətə yola salınmışdır. Nümunəvi bir əskər idi. Həmişə də kətdə özünü necə aparmışdı, hərbi xidmətdə də, əskərliyə də belə bir şücayətlik göstərmişdir. 27 sentyabr 2020-ci ildə başlanan ikinci vətən müharibəsində Baloğlan Əhədli də həmin dövrdə müharibəyə qoşulmuşdur. Deməli, o Füzulinin, Cəbrayilin işğalı uğrunda gedən döyüşlərdə iştirak etmişdir. Son döyüş yeri də Daşaltı əməliyyatında 2020-ci ilin noyabrın 6-sında şəhid olmuşdur. O, onun lap uşaqlıqdan həmişə vətənpərvər bir uşaq edir. Orta məktəbdə oxuyanda da yoldaşların içində, kətdə həmişə, bizim tayfada da həmişə seçilmiş bir uşaq edir. Yəni o, daha doğrusu desək, vətən üçün elə bir ki, doğulmuşdur. Və vətən deyə-deyə də öz missiyasını yerinə yetirdi. Uşaqlıqdan həmişə idman oyunlarına, hərbi oyunlarına böyük bir marağı var idi. Və bu maraq onu gətirib ən ali bir zirvəyə, şəhidlik zirvəsinə çatdırdı. Baloğlan Ədli məktəbi qutaran dövrdə sənədləri verdi dövlət universitetində qəbul olmaq üçün və kifayət qədər bal yığmadı. Və o söz verdi ki, inşallah hərbi xidmətdən sonra mən öz təhsilimi davam elətdirərəm. Amma çox təəssüf ki, biz onu görmədi və ona da qismət olmadı. Ona qismət olan o idi ki, ən ali bir zirvə olan şəhidlik zirvəsinə qismət oldu. Biz
Böyle devletimiz, yani bütün şairler bizimdir. Azerbaycan'da olan bütün şairlerimizin karşısında baş ayırı. Oğlan Ali de onların içinde. Devlet tarafından böyle maddi kaygılardan ahata olunmuş. Bizim Respublika Prezidentimizden, Ali Başkomandandan bir xayişimiz var idi ki, yani məktəbimizin son məzunu, Ali Bal olan, məktəbdə heç kimin adına olmadığı üçün xayişimiz o idi ki, yani Gəlgənan kənd tam orta məktəbi Ali Bal olan adına verilsin. Və bu işdə də bizə rayon icra başçısı söz verib, indiyə kimi də hələ heç bir əməli olunmamışdır. Bir daha mən Respublika Prezidentimizdən, Ali Başkomandan, Canan İlham Əliyevdən valideynlərin təsəllik tapmasından ötəri, yəni məktəbi gənc şəhidimizin adına verilməsindən ötəri xayiş edirik. Bundan sonra da bizim kəndimiz, biz özümüz daim da dövlətimizin qayğısı, dövlət tapşırıqlarını yerinə yetirməyə həmişə hazır. Balonun Əli, bayaq da dedim, çox gənc yaşlarında şəhidlik zirvəsinə çatdı. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bütün şəhid valideynlərinə səbir diləyirəm. Onların övladları ölməyib. Xalq yaşadır onları. İnşallah bundan sonra da yaşadacaqdır. Kəndimizdə şəhidlərimizin ruhu şad olunur. Bizə şəhidlərimizdən biri də məktəbimizin ən sonuncu şəhidi Bağoğlan Əhədlidir. Onun haqqında mən saatlarla danışa bilərəm. Çünki onun oxuduğu illərdə mən bütün illərdə burada işləmişəm. Məktəbimizin ən nümunəvi şagirdlərindən biri olmuşdur. Baxmayaraq arzual təhsil olmaq, hukukşünas olmaq idi. Lakin amansız ölüm, yəni şəhidlik zirvəsinə imkan vermədi. Bugün bizim məktəbimiz bütövlükdə məktəb şagirdləri, pedagoji kollektiv, bütün şəhidlərimizin ruh qarşısında baş əyir. Biz onlarla fəxr edirik. Onlar məhz bizim bugünkü bu xoş günə güzəranımız üçün öz canlarını şəhid vermişdir. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onu da qeyd edək ki, bizim kəndimiz 44 günlük müharibədə ən çox şəhid verən kənd kimi bəlkə də Azərbaycanda yeganə dağ kəndidir. Doğrudan da bugün kəndimizdə şəhidlərin anım günüdür. Əlbəttə ki, şəhidlərimiz haqqında çox danışmaq olar. Məndən əvvəl öncə Mehman müəllimin də qeyd etdiyi kimi Yaylan kəndində vətən uğrunda, torpaq uğrunda canlarından keçmiş şəhidlərin sayı çoxdur. Deyərdim ki, elə bil ki, bu şəhidlər seçilmişli şəhidlərdir. İstər qan qomluğunda, istər belə hər bir mənada çox bir-birinə yaxın olan, vətənpərvər, vətənini sevən, torpağında can yandıran demək şagirdlərimiz olub. Demək olar ki, bunların hamısını mən dərs demişəm və məktəbimizin məzunları olub. Lakin bugün haqqında danışacağım məni çox, belə daha çox ağrıdan Bağoğlan Əhədli şəhidimiz o şəhidlik məqamına yüksəlmiş və hətta qəlblərdə, qəlbimizdə əbədi iz qoymuş şəhidlərimizdən biridir. Allah bütün şəhidləri qəni-qəni rəhmət eləsin. Şəxsən mən bir ədəbiyyat müəllimi kimi həmişə onunla arada nə qədər çalışardım ki, belə könlünü alam. Çox ciddi, cəsarətli, hətta onun belə şəxsi yazılarında da, inşasında da, esselərində də çox belə düşündürücü sözlər yazırdı. Onlar indi də məndə qalıbdır. Və bir məqamı deyim ki, Azərbaycan bayrağı haqqında, bu bayraq günü ilə əlaqədar olaraq, bayraq haqqında belə bir o bayrağın çəkilməsini mən tapşırıq vermişdim. O bayrağı yazmışdı və bayrağın axırında yazmışdı ki, bəs bu bayraq Şuşada qaldırılacaqdır. Mən buna əminliklə söz verirəm. Və hə, onun bir sözü indi də yadımdadır. O sinifdə, 11-ci sinifdə oxuyan şagirdlərin sayı çox idi. 5-6 nəfər yaxşı oxuyan şagirdlərimiz vardı. Onlardan biri də Bağoğlan Əhədli idi. Belə bir də gördüm ki, bunlar 4-5 nəfər bir-birindən söhbət edirlər. Və o söhbətlərin birində bu söhbətin şahidi oldum şəxsən mən. Dedin Bağoğlan, siz oxuyun. Lakin mən elə bir iz qoyacağım ki, mənim əbədi yaşayacağım. Deməmişkən o
şehitlik olmak makamını, ebedi yaşamakını her şeyden üstün tuttu. Şahsen ben bunu öz kulağımla işittim. Allah sizi ruhunuzu şad eylesin. Ben çok arzu ederdim ki sizin toyunuzda ben yakışı sözler diyeydim. Fakat neyin ki indi mezarın üstünde bu sözleri diyelim. Ruhun şad olsun. Mekanın cennettir Baloğlan. Sen ebedi yaşayacaksın. Lakin Ramiz müəllim 45 il işləsə də orta məktəbdə az hamının qəlbində bəlkə də yer tapa bilmədim. Ancaq sən əbədi hamımızın qəlbində yaşayacaqsan.